1941-ci il iyunun 22-sində faşist Almaniyasının Sovet İttifaqına hücum etdiyi gün kimi yaddaşlarda qalır. Bu tarix Rusiyada anım və hüzün günü kimi qeyd edilir. Rusiyada Böyük Vətən Müharibəsi adlandırılan bu savaş öz nəticələrinə görə bəşəriyyət tarixində ən ağır və dəhşətli, dağıdıcı savaş olub. Она стала жестокой, огромной трагедией. Bu müharibə ağır və böyük bir faciə oldu. Milyonlarla insanın həyatını apardı. Özündən sonra dağıntılar, yerini doldura bilmədiyimiz boşluqlar, dərin sağalmaz yaralar qoydu. Mübarizə bizə xalqımızın inanılmaz gücünü və iradəsini göstərdi. Savaşda xalqımız böyük şücaət və əsl vətənpərvərlik nümayiş etdirdi. Bizlər üçün, Rusiya vətəndaşları üçün böyük vətən müharibəsi, bu savaşda döyüşüb həlak olanlar, qələbəni yaxınlaşdıranların hər bir haqqında xatirələr tam müqəddəsdir. Bu xatirə həmişə bizimlədir. Абсолютно священно. Она всегда с нами. Faşizm üzərində qələbədə Azərbaycanın xüsusi rolu olub. Müharibə illərində 700 minə yaxın Azərbaycanlı cəbhədə olub. Onların əksəriyyəti könüllü olaraq döyüşlərə yollanıb. Azərbaycanlıların yarısından çoxu düşməndə döyüşdə həlak olub. На начало 41-го года Azərbaycan xalqının bu müharibədə iştirakı ölçüyə sığmır. 40-cı ilin əvvəlində Azərbaycan Sovet Respublikasının əhalinin sayı 3,4 milyon idi. Təsəvvür edirsinizmi, cəbhədə 681 min insan çağırılmışdı. Onlardan da 10 mini qadınlar idi. 300 min azərbaycanlı müharibədə həlak oldu. Savaşda istifadə olunan yanacağın 80% Azərbaycandan gedirdi. Təsəvvür etmək olar ki, ön cəbhəni bu yanacaqla təmin etmək üçün Bakı sakinləri hansı ağır şəraitdə yaşayıb işləyirdi. Самым необходимым, прежде всего, вот этим горючим. Azərbaycan 2-ci Dünya Müharibəsində yalnız 100 minlərlə insanını qurban verməyib. Burada arxa cəbhədə gecə-gündüz inanılmaz ağır şəraitdə işləyən qadınların və uşaqların əziyyətini də qeyd etmək lazımdır. Həmin dövrdə Bakıda 130 növdə silah və sursat istehsal olunurdu. Azərbaycan neftçiləri ölkə yanacağının 80%-ni təmin edirdilər. Azərbaycan daval neft, удивительную нефть. Azərbaycanın cəbhəyə göndərdiyi nefti birbaşa tank və təyyarələr işlədə bilirdi. Elə buna görə də faşist orduları Azərbaycana Bakıya çatmağa can atırdılar. Çünki bu müharibədə neftin strateji resurs olduğunu anlayırdılar. Azərbaycan həm də döyüşlərdə yaralanan əsgərlərin müalicə alıb reabilitasiya olduğu yer idi. Bakı hərbi sənayenin bir çox sahələrinə kömək edən paytaxt şəhəri idi. Azərbaycan və azərbaycanlıların bu müharibədə mühüm iştirakı olub. Biz bunu heç vaxt unutmayacağıq. Принимали участие в Великой Отечественной войне огромные, мы никогда об этом не забудем. Faşizm üzərində qələbənin 75 illiyi münasibətilə iyunun 24-də Moskvada parad keçiriləcək. Paradın keçirmə tarixi koronavirusun yayılması ilə əlaqədar dəyişdirilib. Bu tədbirdə Azərbaycanın müdafiə naziri Zakir Həsənov da iştirak edəcək. Nazirin başçılıq etdiyi nümayəndə heyəti sabah Moskvaya yola düşür. Paradda ölkəmizi Azərbaycan ordusunun 75 nümayəndəsi təmsil edəcək. Fərəz Sabirqızı, İsmir Əliyev, CBC.